Salam qızlar, hər vaxtınız xeyir olsun. Artıq bugün üçüncü günümdür. Kollagen qəbul edəcəm. Burada bu ikisi boşdur, qalanları doludur. 2 gün içmişəm, üçüncü gün bugündür. Yenidən başlamışam kollagenə mən də. Kimlər istəsə, siz də sifariş edə bilərsiniz. Kollagen bilirsiniz ki, dəri sallanmasının qarşısını möhtəşəm alır və siz arıqladıqca dəri boşalmır, əksinə dəri dartınır, dəri yığılır, bədən yığılır. Bundan da əlavə saç tökülməyinin də qarşısını alır, dırnaq qırılmasının qarşısını alır, oynaq ağrıları, əzələ ağrılarının qarşısını tamamilə alır. Bir sözlə 25 yaş üstü bütün xanımlar üçün çox vacib bir şeydir orqanizmdə kollagen normada olsun. Və kimlər istəsə siz də istifadə edə bilərsiniz. Və hal-hazırda da endirimli qiymətlədir. Biraz bir balaca endirim var. Kim istəsə sifariş edə bilər. Elə günü bugün mənim artıq üçüncü günümdür. Sıvı kollagendə ən güclü kollagen budur.